Salam dostlar, kanalımızda hər birinizi xoş gördük. Bugün sizə adi və onluq kəsrlər mövzusunun sonuncu hissəsi, ədədin hissələrinin və hissəsinə görə ədədin tapılması mövzusunun sualların izahını təqdim edəcəyim. Elə isə dostlar, birinci sualla başlayırıq. Birinci belə bir sadə sualımız var. Ədədin 3/2 hissəsinin üzərinə 3 əlavə etdikdə ədədin özü alınır. Bu ədədi tapın. Dostlar, ədədi x adlandırsaq, x-in 3/2 hissəsi bizə elə 3/2x verəcək. Bunun üzərinə 3 əlavə etdikdə alırıq ədədin elə özünü. Yəni, bu sualın tənliyi bu formada olacaq. Buradan dostlar, x-i tapmaq istəsək, deməli dostlar, 3 qalır solda. 3/2x-i sağ tərəfə keçirəndə işarəsi dəyişir, -3/2x olur. Və buradan 3 bərabərdir. X-dan 3/2 hissəsini çıxdıqda bizə 1/3x verəcək. Buradan da x-i tapsam, 3-ü 3-ə vurub nəticədə 9 qiyməti alıram. Deməli, bu ədəd bizdə 9-a bərabər imiş. Növbəti baxırıq dostlar, ikinci suala. İkinci sualda deyir ki, Anar 400 səhifəsi olan kitabın 4-də 3 hissəsini oxudu. Neçə səhifə oxunmamış qaldı? Dostlar, 400 səhifənin 4-də 3 hissəsini oxuyubsa, birinci 400-ün 4-də 3-ünü tapacam. Buradan deməli 4 ixtisar gedir. 100-ü 3-ə vurduqda nəticədə 300 deməli səhifə alırıq. 300 səhifə oxunmuş hissədirsə, oxunmamış hissəni tapmaq üçün, vərəq sayını tapmaq üçün 400-dən 300-ü çıxıram, nəticədə qalır 100 qiyməti. Deməli, 100 səhifə oxunmamış qalıb. Bu da A variantı. Növbəti baxıram dostlar, 3-cü suala. Turist atla yolun 7-də 4 hissəsini gedəndən sonra qalan 15 kilometr yolu piyada getdi. Turistin getdiyi bütün yolu tapın. Dostlar, yolun 7-də 4 hissəsini gedəndən sonra qalanı 15 kilometrdir. Onda yolun qalan hissəsi nə qədərdir? Gəlin onu tapaq. Bütöv yola biz, deməli, 7-də 7 desək, ümumiyyətlə tam bir işə biz vahid kimi baxa bilərik. Vahid deyəndə, yəni 1, onu da istənilən kəsrin surət məxrəci bərabər götürüb 1 kimi ifadə edə bilərik. 7-də 7 yaza bilərəm. Dostlar, bütün yol 7-də 7-dirsə, bunun 7-də 4 hissəsini gedəndən sonra yerdə qalan hissəsi olacaq 7-də 3 hissə. Dostlar, bütün yola x desəm, x-in 7-də 3 hissəsi, qalan hissəsi 15 kilometrə bərabərdir. Buradan x-i tapdıqda 15-i tərsinə 3-də 7-yə vururam. Bu da bərabərdir. 3-ə ixtisar getsə 5 7-nin 35 kilometr. Deməli, bütün yolumuz 35 kilometr imiş. Bu da C variantı. Növbəti baxırıq dostlar, 4-cü suala. 4-cü sualda deyir ki, piyada yolun 12-də 7 hissəsini getmişdi. Mənzilə çatmağa daha 35 kilometr yolu qalarsa, yolun uzunluğu nə qədərdir? Tapın. Dostlar, yenə bütün yola 12-də 12 kimi baxa bilərəm. Yolun 12-də 7-sini getmişdisə, nə qədər hissəsi qalır? 12-də 12-dən 12-də 7-ni çıxdıqda 12-də 5 hissəsi qalır. Və qalan hissə bizdə 35 kilometrdir. Yəni, bütün yolun 12-də 5-i dedikdə 12-də 5x yaza bilərəm bunu. Bərabərdir 35-ə. Bütün yol x olduğu üçün x-i tapsam, 35-i tərsinə 12-yə vurub 5-ə bölməliyəm. Buradan 5-ə ixtisar gedəndə 7, 7 12-nin də bərabərdir 84 kilometr. Deməli, bütün yolun uzunluğu 84 kilometr imiş. Növbəti baxırıq dostlar, 5-ci suala. 5-ci sualda deyir ki, Azərin bir qutu rəngli karandaşı var idi, qələmi var idi. O qələmlərin 3-də 1 hissəsini İlqara, qalanın 4-də 1 hissəsini isə Arifə verdikdən sonra 24 qələmi qaldı. Əvvəl qutuda neçə qələm var idi? Dostlar, Azərin bütün qələmlərin sayına gəlin biz x deyək. O, deməli, qələmlərin 3-də 1 hissəsini İlqara verir. Onda 3-də 1 x qədər İlqara qələm verib. Baxın, birinci İlqara verilən qələmi sayını yazdım. Sonra deyir ki, qalanın 4-də 1 hissəsini Arifə verir. Deməli, x-dan 3-də 1 hissəsini çıxdıqda, bu zaman 3-də 2x qədər qalır. Yəni, qalan bu qədərdir. Qalanın 4-də 1 hissəsini Arifə verir. Qalanın 4-də 1 hissəsini tapdıqda, bir də 4-də 1-ə vururuq. Bu da bərabərdir. 2 ixtisar getsə, nəticədə 6-da 1 x qalır. Deməli, 6-da 1 hissə var ki, bunu da Arifə veribdir. Və dostlar, yerdə 24 dənə qələm qalır. Onda dostlar, bu o deməkdir ki, x bərabərdir bizdə 3-də 1x, üstə gəlsin 6-da 1x, bir də 24-ün cəmi. Buradan sadələşdirmə aparsaq, x-ları bir tərəfə keçiririk. X çıxılsın 3-də 1x çıxılsın 6-da 1x bərabərdir 24-ə.
Buradan ortaq məxrəci gətirsək, 6-da 6x çıxılsın 2x çıxılsın x bərabərdir 24-ə. Buradan da 6-da 3x bərabərdir 24. Sürət məxrəci 3-ə ixtisar eləsəm, nəticədə x bölünsün 2 bərabərdir 24, x də bərabərdir 48 alarıq. Deməli, 2-ni 24-ə vurub, nəticədə 48 qiymət alırıq. Bu o deməkdir ki, deməli, Azərin əvvəlcə 48 qələmi var imiş. Növbəti baxırıq dostlar 6-cı suala. 6-cı sualda deyir ki, Arazın bir bağlama dəftəri var idi. O dəftərlərin 4də 1 hissəsini Gündüzə, qalanın 3də 1 hissəsini Elnura verdikdən sonra 18 dəftəri qaldı. Əvvəl Arazın neçə dəftəri var idi? Dostlar, bayaqki sualı oxşar qaydada həll eləyəcəyik. Arazın tutaq ki, x qədər dəftəri var imiş. Birinci addımda o dəftərlərin 4də 1 hissəsini, yəni 4də 1 x-i Gündüzə verir. Gətirib qarşısına Gündüz yazıram. Aha. İkinci addımda qalanın 3də 1 hissəsini Elnura verir. Dostlar, x-dan 4də 1 hissəsini çıxdıqda 4də 3 x-imiz qalacaq və qalanın 3də 1 hissəsi dedikdə bunu 3də 1-ə vururam. Buradan 3-lər ixtisar gedir, bu da 4də 1 x qədər qiymət alır. Deməli, 4də 1 x qədər hissəsini də Elnura verir. Elnur. Bu zaman yerdə qalan dəftərlərin sayı 18 ədəd olur. Yəni, bu o deməkdir ki, Arazın dəftərlərinin sayı x bərabərdir. 4də 1 x üstə gəlinsin, 4də 1 x üstə gəlinsin 18-ə. Dostlar, buradan x bərabərdir. 4də 1 ilə 4də 1-in cəmi 4də 2 eləyir. Bu da 2-yə ixtisar getsə, 2də 1 x üstə gəlsin 18. Və dostlar, x-dan 2də 1-in çıxanda elə 2də 1 x qalacaq. Bu 18-ə bərabərdir. X də bərabərdir. 2-ni 18-ə vurduqda 36. Bu o demək ki, Arazın 36 ədəd dəftəri var imiş. Növbəti baxıram dostlar 7-ci suala. 7-ci sualda yolun 15-də 7 hissəsi təmir olunandan sonra 88 kilometr, deməli, təmir olunmamış qaldı. Yolun uzunluğu nə qədərdir? Bunu tapmalıyıq. Dostlar, yolun bütün uzunluğuna mən 15-də 15 kimi baxsam, bunun deməli 15-də 7 hissəsi təmir olunubsa, qalan hissəsi olacaq 15-də 8. Deməli, təmir olunmamış hissə 15-də 8 hissədir. Bütün yola x desək, x-in 15-də 8-i bərabərdir bizdə 88 kilometrə. Buradan x-i tapdıqda 88-i tərsinə 15-ə vurub 8-ə bölməliyəm. Buradan 8-i ixtisar getdikdə 11 qalır. 11-i də 15-ə vurduqda nəticədə 165 kilometr alırıq. Yəni, yolun uzunluğu 165 kilometr imiş. Növbəti baxırıq dostlar 8-ə. 8-də deyir ki, bir kran, bunu silək öncə, 8-də deyir ki, dostlar, bir kran boş çəni 6 dəqiqəyə, digəri isə 9 dəqiqəyə doldurur. Hər iki kran 1 dəqiqə açıq olarsa, boş çənin hansı hissəsi dolmamış qalar? Dostlar, ümumiyyətlə, belə məsələlərdə, hovuz məsələləridir, ümumiyyətlə bu kimi məsələlərdə biz həmişə nə qədər vaxtda doldurursa, onların tərslərini götürürdük. Dostlar, 1 dəqiqə işləyəndə, normalda 6 dəqiqəyə tam şəkildə doldurursa, 1 dəqiqə işləyəndə hovuzun 6-da 1 hissəsini doldurar. Digər kranda normalda 9 dəqiqəyə tam şəkildə hovuzu doldurursa, çəni doldurursa, 1 dəqiqə işlədikdə deməli 9-da 1 hissəsini doldurar. Onda dolu hissənin deməli miqdarını axtarmaq istəyiriksə, 6-da 1 ilə 9-da 1-i toplayırıq. Ortaq məxrəc 18-dir. 6-ya 3 dəfə, 9-a 2 dəfə, bu da bərabərdir bizdə 18-də 5-ə. Dostlar, 18-də 5 dolu hissədir. Bizdən boş qalan hissəni, dolmamış hissəni istəyirsə, bu zaman 18-də 18 kəsirindən, yəni vahiddən 18-də 5-ni çıxmalıyıq. Bu da bərabərdir bizdə 18-də 13-ə. Deməli, hovuzun 18-də, üzr sayın, çənin 18-də 13-ü boş qalıbdır, yəni dolmamışdır. Bu da olacaq bizdə deməli Y variantı. Növbəti baxırıq dostlar 9-cu suala. 9-cu sualda deyir ki, iki şəhərdən qarşı-qarşıya 2 qatar yola düşdü. Bu yolu birinci qatar 4 saata, ikinci isə 6 saata gedir. Qatarlar hərəkətə başlayandan 1 saat sonra onlar arasındakı məsafə bütün yolun hansı hissəsini təşkil eləyər? Dostlar, birinci qatar tam yolu 4 saata qət eləyir, ikinci isə 6 saata qət eləyir. Onlar qarşı-qarşıya gəlirlərsə, deməli hərəsi yolun müəyyən hissəsini getmiş olurlar.
Bu zaman birinci qatar 1 saat yol getdikdə yolun 1/4 hissəsini getmiş olacaq. İkinci isə 1 saat getdikdə yolun 6/1 hissəsini getmiş olacaq. İkisi birlikdə nə qədər yol qət ediblər deyə soruşsaq, bu zaman bunları toplayırıq. 4 ilə 6-ya ortaq məxrəc 12 olacaq. 12 4-ə 3 dəfə, 6-ya 2 dəfə düşür və bərabərdir bizdə 12-də 5-ə. Dostlar, yolun 12-də 5 hissəsi gedilmiş hissədir. Bizə deyir ki, qatarlar hərəkətə başlayandan 1 saat sonra onlar arasındakı məsafə bütün yolun hansı hissəsini təşkil eləyir? Dostlar, təsəvvür edirsiniz, 1 saat ərzində birinci qatar yolun bir hissəsini getdi, bu qədər hissəsini. İkinci qatar da yolun bu qədər hissəsini gedibdi. Deməli, onlar arasında qalan məsafəni, belə bir məsafəni istəyirsə, yolun gedilməmiş hissəsini istəyir. Biz bilirik ki, sol və sağ tərəfdə gedilən hissələrin cəmi 12-də 5-dir. Gedilməmiş hissəni istəyirsə 12-də 12. Yəni vahiddən yolun gedilən hissəni 12-də 5-ini çıxdıqda bizə 12-də 7 qiyməti verəcək. Bu da olacaq bizdə B variantı. Bu da B variantı. Növbəti baxırıq dostlar 10-cu suala. 10-cu sualda deyir ki, qruplar üzrə sənəd verən abituriyentlərin say diaqramına əsasən 3-cü qrupa bütün abituriyentlərin hansı hissəsinin sənəd verdiyini tapın. Dostlar, ümumiyyətlə biz bilirik ki, tam dairə 360 dərəcədir. Tam dairə 360 dərəcədirsə, onda dostlar, 3-cü qruplar sənəd verən hissəyə mən x desəm, baxın, bunun qədərini bilmirik, buna x desək, bu zaman x üstə gəlinsin, 4-cü 60 dərəcədir, 1-ci də 100 dərəcədir və 2-ci-də deməli 80 dərəcə verib. Və tam dairə dedik ki, 360 dərəcəyə bərabərdir. Buradan x üstə gəlinsin, 60 ilə 100-ün cəmi 160, 80 də gəldikdə nəticədə 240 qiyməti alırıq. 240 dərəcə bərabərdir 360 dərəcəyə. Buradan da x bərabərdir 360-dan 240-ın çıxdıqda 120 dərəcə qalır. Bizə deyir ki, 3-cü qrupa bütün abituriyentlərin hansı hissəsinin sənəd verdiyini tapın. Dostlar, bütün abituriyentlər 360 dərəcəni təşkil eləyir. 3-cü qruplar da 120-dir. Bu zaman ixtisar apardıqda qalır bizdə 3də 1 qiyməti. Deməli, bütün abituriyentlərin 3də 1 hissəsi 3-cü qrupa sənəd verib. Bu da C variantı. Növbəti baxırıq dostlar 11-ci suala. Oxşar sual verilib. 11-ci sualda deyilir ki, qruplar üzrə sənəd verən abituriyentlərin say diaqramına əsasən birinci qrupa bütün abituriyentlərin hansı hissəsinin sənəd verdiyini tapın. Dostlar, birinci qrupun sayını bilmədiyimiz üçün biz bunu x deyirik. X üstə gəlinsin 110, 80 və 70 dərəcə bərabərdir. Tam dairə bilirik ki, 360 dərəcədən ibarətdir. Buradan x üstə gəlinsin 110 ilə 80 cəmi 190, 70 də gələndə 260 dərəcə alırıq. Bərabərdir 360 dərəcəyə. Buradan da x-i tapanda 360-dan 260-ın çıxanda nəticədə 100 dərəcə qiyməti qalır. Bu o deməkdir ki, tam dairənin 100 dərəcəsi birinci qrupa aiddir. Bizə deyir ki, birinci qrupa bütün abituriyentlərin hansı hissəsi sənəd verib. Onda 360-da 100 dərəcə götürürük. Bunu da ixtisar aparsaq 20 ixtisar getdikdə nəticədə 18-də 5 qiyməti qalır. Bu da olacaq bizdə A variantı. Növbəti dostlar 12-ci suala baxırıq. 12-ci sualda deyir ki, hansı ədədin 0,15 hissəsi 12,5-in 0,6 hissəsinə bərabərdir? Dostlar, ədədi bilmədiyimiz üçün biz bunu x deyirik. Ədədin 0,15 hissəsi, elə mən bunu %15 yazıram, bərabərdir 12,5-in 0,6 hissəsinə. Yəni 12,5 vurulsun 0,6. Dostlar, buradan x bərabərdir. Deməli, 12,5, üzrü sayın, vergülün yeri səhv getdi. 12,5 vurulsun 0,6 və %15-i sağ tərəfə keçirsək, bölünsün %15 olmalıdır. Dostlar, bölməni vurma kimi yazmaq istəsəm, tərsinə 15-də 100 şəklində yazmalıyam. Buradan da x bərabərdir. 12,5-i 10-da 125 kimi yazıram. 0,6-nı 10-da 6 kimi yazırıq və bir də bizim 15-də 100-ümüz var. Dostlar, burada 100 ilə aşağıdakı onlar ixtisar gedəcək. 15 ilə 125 5 ixtisar getsə, yuxarıda 25 kəsirin məxrəcində 3 qiyməti qalır. 3 ilə də 6 ixtisar getsə 2 qalır. Və nəticədə 25-i 2-yə vuranda nəticədə 50 qiyməti alırıq. Deməli, 50-nin %15 hissəsi
12 tam onda 5-in 0,6 hissəsinə bərabərdir. Bu da C variantı. Növbəti baxırıq 13-ə. Dostlar, 13-cü sualda hansı ədədin %25 hissəsi 13 tam onda 5-in 0,5 hissəsinə bərabərdir? Onda dostlar yazırıq ki, x-in 0 tam %25 hissəsi, yəni x vurulsun 0 tam %25 bərabərdir 13 tam onda 5-in 0,5 hissəsinə. 13 tam onda 5 vurulsun 0 tam onda 5. Buradan x vurulsun dostlar %25 bərabərdir. Sağ tərəfdə də deməli onda 135 vurulsun onda 5 kimi yaza bilərik. Buradan ixtisar aparsam, məxrəcdə 2 dənə onun hasili bizə 100 verir. Burada da 100-ümüz var, ixtisar gedəcək. Və dostlar, x vurulsun 25 bərabərdir 135 vurulsun 5-ə. Buradan da x-i tapanda 135 vurulsun 5-i 25-ə bölürəm. 25 ilə deməli 5 ixtisar gedir, məxrəcdə 5 qalır. Bu 5 ilə də 135 ixtisar gedəndə 135-i 5-ə böldükdə nəticədə deməli 27 qiyməti qalacaq. Deməli cavabımız 27-dir. Bu da D variantı. Növbəti baxırıq dostlar 14-ə. 14-də deyir ki, bir briqada müəyyən işi 7 saata, digəri isə 6 saatı yerinə yetirir. Onlar birlikdə 3 saat işləsələr, işin hansı hissəsi görülməmiş qalar? Dostlar, gəlin birinci işin görülən hissəsini axtaraq. Birinci 7 saata işi bitirirsə, 3 saat işləyəndə işin 7/3-ünü yerinə yetirir. Digəri 6 saat işləyirsə, 6 saata bir işi yerinə yetirə bilirsə, 3 saat işlədikdə işin 6/3-ünü yerinə yetirmiş olur. Bu zaman bərabərdir. Ortaq məxrəc götürsəm 6 7-yə 42-dir. 42 7-yə 6 dəfə düşür. 6 3-ün 18. 42 6-ya 7 dəfə düşür. 7 3-ün 21 və bərabərdir 42-də 18 ilə 21-in cəmi bizə 39 qiyməti verəcək. Dostlar, deməli 42 ilə 39 3-ü ixtisar gedir və 3-ü ixtisar eləsək, surətdə qalacaq 13, məxrəcdə də qalacaq 14 qiyməti. 14-də 13 almışıq, bu işin görülən hissəsidir. İşin qalan hissəsini axtarırıqsa 14-də 14-dən, yəni vahiddən 14-də 13-ü çıxmalıyıq. Bu da bərabərdir bizdə 14-də 1-ə. Deməli, işin qalan hissəsi bizdə 14-də 1-ə bərabər imiş. Bu da Y variantı. Növbəti baxırıq dostlar 15-ə. Deyir ki, ambarda olan taxılın 11-də 13 hissəsini satdılar. Ambarda qalan taxıl 64,8 ton olarsa, əvvəl ambarda nə qədər taxıl var idi? Dostlar, ambarda olan taxıla 11-də 11 kimi baxsam, yəni tam iş kimi baxsam, 11-də 11 tam hissə kimi baxırıq. Bunun 11-də 3-ü satılıbsa, qalan hissəni tapanda 11-də 11-dən 11-də 3-ünü çıxırıq. Bu zaman qalan hissə 11-də 8-ə bərabər olacaq. Qalan hissəmiz deməli bu qədərdir. Bizə deyir ki, qalan taxıl 64,8-dir. Taxılın miqdarını x desək, x-in deməli 11-də 8 hissəsi bərabər imiş bizdə 64,8-ə. Bu zaman əvvəlki taxılın miqdarını axtarsam, x bərabərdir 64,8-i bölürük 11-də 8-ə. Dostlar, bu da x bərabərdir 64,8-i 10-da 648 kimi yaza bilərəm. Və bölməni vurma ilə əvəz etsək, surət məxrəcinin yeri dəyişir, 8-də 11 olur. 648 ilə, deməli 8 ixtisar getsəm, 648 8-ə tam bölünür, nəticədə 81 alınır və alırıq ki, 10-da 81 vurulsun 11 və dostlar, 10-da 81-i 11-ə vurduqda bizə 891 qiyməti verəcək. Bu da bərabərdir 89,1-ə. Deməli, əvvəlcə taxılın miqdarı 89,1 tonuymuş. Növbəti baxırıq 16-cı suala. Dostlar, 16-da 13-dəki hissəsi torpağa bastırılmış dirəyin görünən hissəsinin uzunluğu 5,5 metrdir. Dirəyin uzunluğunu tapın. Dostlar, əgər dirəyin 13-dəki hissəsi torpağa bastırılıbsa, ümumi dirəyin uzunluğuna 13-də 13 kimi baxsam, bu zaman 13-də 13-dən torpağa bastırılmış hissəni çıxdıqda bu zaman deməli üst hissədə qalan hissə olacaq 13-də 11 kəsri. Deməli bu 13-də 11 dirəyin görünən hissəsidir. Ümumi dirəyin uzunluğuna x desək, x-in 13-də 11-i görünəndirsə, bərabərdir bizdə 5,5-ə. Buradan dostlar x-i tapdıqda 5,5-i
bölməliyəm 13-də 11-ə. Bu da dostlar bərabərdir. 5 onda 5, 10-da 55 deməkdir. 13-ü 11-ə bölmək tərsinə 11-də 13-ə vurmaq deməkdir. Dostlar, 55 ilə 11 ixtisar gedəndə 11 ixtisar gedir 5 dəfə düşür və alırıq ki, 10-da 5-i 13-ə vuranda 65, bu da bərabərdir 6,5-ə. Deməli, dirəyin uzunluğu 6,5-ə bərabər imiş. Növbəti baxırıq 17-yə. 17-də deyir ki, A ədədinin 5-dəki hissəsi 270, B ədədinin 0,8 hissəsi 180 olarsa, A bölünsün B nisbətini tapın. Dostlar, birinci baxırıq A ədədinə. A ədədinin 5-dəki hissəsi bərabərdir 270-ə. Yəni, A vurulsun 5-dəki 270-dir. Buradan A-nı tapsam, 270-i tərsinə 2-də 5-ə vurmalıyam. Bu zaman dostlar, 270 ilə 2 ixtisar gedir. Nəticədə qalır bizdə 135 qiyməti və bunu da 5-ə vurduqda 5 5-in 25, 5 üçün 15, 2 də yadda 17 və nəticədə 675 qiyməti alırıq. B ədədinə baxsaq, B ədədi deməli 0,8 hissəsi bərabərdir 180-ə. Onda mən B ədədini tapdıqda 180-i 0,8-ə bölməliyəm. 0,8-ə bölmək, yəni 10-8. Elə bunu kəsir kimi yaza bilərik. Bu da bərabərdir dostlar 180 vurulsun 8-də 10-a. Buradan da dostlar ixtisar aparsaq, deməli 180 ilə 8 4-ə ixtisar gedir. 4-ə böldükdə yuxarıda 45 qalacaq, aşağıda da 2 qalır və 2 ilə də 10 ixtisar gedir, 5 qalır. 45-i də 5-ə vurduqda nəticədə deməli 225 ədəd alınır. B-də 225-dir. Bizə deyir ki, A-nın B-yə nisbətini tapın. Bu da bərabərdir 675 bölünsün 225 və dostlar 675 225-ə tam bölünür, düşəcək 3 dəfə. Bu da D variantı. Növbəti baxırıq 18-ci suala. Dostlar, 18-ci sualda oxşar sual verilib bizə. 18-də A ədədinin 0,8 hissəsi 576-ya bərabərdir. Yəni, A vurulsun 10-8 bərabərdir bizdə 576. B ədədinin 5-də 2 hissəsi 360-a bərabərdir. B vurulsun 5-də 2 bərabərdir 360. Bizdən A bölünsün B nisbətini tapmaq istəyir. Dostlar, buradan A-nı tapsam, A bərabərdir 576-nı tərsinə 10-a vurub 8-ə bölməliyəm. Eyni qayda ilə B ədədini də tapsam, 360-ı tərsinə 5-ə vurub 2-yə bölməliyəm. Bizə deyir ki, A bölünsün B nisbətini tapın. Onda A bölünsün B bərabərdir. A-mız 576 vurulsun 8-də 10-dur. B-miz də 360 vurulsun 2-də 5-dir. Bu ifadəni hesablamalıyıq. Buradan dostlar, deməli, 360 ilə 2 ixtisar getsə 180 qalacaq və 576 ilə də 8 ixtisar getsə 72 dəfə düşür. Buradan da 72 alırıq. Digər tərəfdən dostlar 10 ilə 5-i ixtisar eləsək yuxarıda 2 qalacaq və nəticədə dostlar biraz sadə formaya gətirdik. 180-də 72 vurulsun 2. Yenə də ixtisar apara bilirik. 72 və 180 36 ixtisar gedir. 36 ixtisar aparsaq yuxarıda 2 qalır, aşağıda da 5 qalır. Nəticədə 5-də 4 qiyməti almış olduq. 5-də 4 də deməli onluq kəsir kimi göstərsək 0,8-ə bərabərdir. Bu da D variantı. Növbəti baxırıq dostlar 19-a. 19-da deyir ki, paragrafda gün ərzində mağazada satılan meyvələrin miqdarı təsvir olunmuşdur. Satılan meyvələrin 4-də 3 hissəsi heyva olarsa, deyir ki, A-nı tapın. Gəlin indi burada diqqət eləyək. Deməli, satılan meyvələrdə heyvanın miqdarı bərabərdir A-ya. Almanın miqdarı bərabərdir 50-yə və armudun miqdarı isə bərabərdir, deməli 40-a. Bizə deyir ki, satılan meyvələrin 4-də 1 hissəsini heyva təşkil edir. Satılan meyvələr ümumi meyvələrin kütlələri cəmidir. Yəni, A üstə gəlinsin 50, üstə gəlinsin 40. Deyir ki, bu meyvələrin cəminin 4-də 1 hissəsi bərabərdir bizdə heyvanın kütləsinə. Yəni, A-ya bərabərdir. Buradan dostlar, sadələşmə aparsaq,
A üstəgəl 50 üstəgəlsin 40 bərabərdir. 4-ü sağ tərəfə keçirdikdə nəticədə 4 alırıq. Buradan da dostlar A üstəgəlinsin 90 bərabərdir 4A-ya. 90 bərabərdir 4A-dan A-nı çıxdıqda 3A qalır. Hər tərəfi də 3-ə bölsək, deməli A bərabərdir 30 alacaq. Yəni bu o demək ki, heyvanın kütləsi 30-a bərabər imiş. Növbəti 20-ci suala baxırıq. 20-ci sualda deyir ki, 2 natural ədəddən birincisinin 36,7 hissəsi ikincinin 18-də 5 hissəsinə bərabərdir. Birinci ədədin ikinci ədədə olan nisbətini tapın. Dostlar, gəlin yazaq. Deməli, birinci ədədə A desək, deməli, buraya yazaq birinci ədəd. İkinci ədədə də B desək, bizə deyir ki, birinci ədədin 36,7 hissəsi, yəni A vurulsun 36,7 bərabərdir ikinci ədədin 18-də 5-inə. Yəni B-nin 18-də 5-inə. Dostlar, buradan sadələşmə aparsaq, deməli, A bərabərdir, B vurulsun 18-də 5 və 36,7-ni bərabərdən sağ tərəfə keçirsək, vurma kimi yazmaq istəyiriksə, tərsini 7-də 36 kimi yazmalıyıq. Dostlar, buradan 18 ilə 36 ixtisar gedir, 2 dəfə düşür. Nəticədə alırıq ki, deməli, A bərabərdir, B vurulsun 7-də 5-i 2-yə vuranda 10 yazırıq. Buradan dostlar, B-ni sol tərəfə keçirəndə B bölmə kimi düşür və 7-də 10 alırıq. Deməli, A-nın B-yə nisbəti bərabərdir 7-də 10-a. Bizə deyir ki, birinci ədədin ikinci ədədə olan nisbətini tapın. Bu da 7-də 10 olacaq A variantı. Növbəti 21-ə baxırıq. Dostlar, 21-ci sualda deyir ki, oxşar sualdır. 2 natural ədəddən birincinin 24-də 7 hissəsi ikincinin 12-də 11 hissəsinə bərabərdir. İkinci ədədin birinci ədədə olan nisbətini tapın. Dostlar, gəlin birinci ədədi A adlandıraq, ikinci ədədi də B adlandıraq. Bu zaman deyir ki, 2 natural ədəddən birincinin 24-də 7-si ikinci ədədin 12-də 11-nə bərabərdir. Yəni A vurulsun 24-də 7 bərabərdir B vurulsun 12-də 11-ə. Buradan A-nı tapsam, B vurulsun 12-də 11 ifadəsini 24-də 7-yə bölməliyəm. 24-də 7-yə bölmək tərsinə 7-də 24-ə vurmaq deməkdir. Buradan 12 ixtisar getsə, nəticədə alırıq ki, A bərabərdir, B vurulsun 7-də 11-i 2-yə vuranda 22 alınır. B-ni də sol tərəfə keçirəndə bölmə kimi düşür, bərabərdir 7-də 22-yə. Yəni dostlar, bizdənsə dostlar, ikinci ədədin birinci ədədə olan nisbətini istəyir. Biz A-nın B-yə nisbətini tapdıq, birincinin ikinciyə nisbəti, bizdənsə ikincinin birinciyə nisbətini istəyir, yəni B-nin A-ya. Onda dostlar, B-nin A-ya nisbətini yazmaq istəyirəmsə, bu zaman 7-də 22 kəsirin tərsini çevirməliyəm. Olacaq 22-də 7. Bu da C variantı. Növbəti 22-ci suala baxırıq. 22-də dostlar deyir ki, B ədədi A ədədinin 5-də 3 hissəsi, C ədədi A ədədinin 4-də 1 hissəsi olarsa, B çıxılsın C ədədi B üstəgəl C ədədinin hansı hissəsi olar? Dostlar, gəlin indi ifadə edək. Deyir ki, B ədədi A ədədinin 5-də 3 hissəsidir. Yəni, B bərabərdir A vurulsun 5-də 3-ə. C ədədi A ədədinin 4-də 1 hissəsidir. C bərabərdir A vurulsun 4-də 1-ə. B çıxılsın C ədədi, bir də B üstəgəl C ədədindən danışır. Dostlar, buradan B çıxılsın C fərqini tapsaq, bərabərdir bizdə A vurulsun 5-də 3, çıxılsın A vurulsun 4-də 1-ə. Bu bərabərdir. Ortaq məxrəc olacaq 20. 25-ə düşür 4 dəfə. 4 üçün 12A. 24-də 5 dəfə. Bu da eləyəcək 5A. Bərabərdir 20-də deməli 7A-ya. Bu bizim B minus C fərqidir. B üstəgəl C cəmini tapsaq, bu zaman A vurulsun 5-də 3-lə, deməli A vurulsun 4-də 1-i toplayırıq. Nəticədə yenə ortaq məxrəc 20 olacaq. 25-ə 4 dəfə 4 üçün 12A, üstə gəlsin 24-də 5 dəfə, bu da 5A, bərabərdir 20-də 12A ilə 5A-nın cəmi bizə 17A verəcək. Bizə deyir ki, B çıx C ədədi, B üstəgəl C ədədinin hansı hissəsidir? B çıx C, yəni 20-də 7A bərabərdir B üstəgəl C-nin, yəni 20-də 17A-nın x hissəsi. Baxın, məndən bu x istəyir. Buradan x-i tapmaq üçün 20-də 7A-nı bölməliyik 20-də 17A-ya. 20-də 17A-ya bölmək tərsinə 17A-da 20-yə vurmaq deməkdir.
Buradan 20'lər ixtisar gedir. A-lar da gedir. Nəticədə 17-də 7 qalır. Dostlar, bu da olacaq C variantı. Keçirik növbəti 23-cü suala baxırıq. 23. Dostlar, 23-də deyir ki, birinci boru ilə boş hovuzu 4 saata, ikinci ilə 6 saata doldur. Üçüncü boru isə dolu hovuzu 12 saata boşaldır. Hər üç boru eyni vaxtda qoşulsa, hovuzun yarısı neçə saata dolar? Dostlar, gəlin birinci tam hovuz nə qədər vaxtda dolar? Birinci bunu axtaraq. Ümumiyyətlə, dostlar, əgər boru hovuzu doldurursa, o müsbət iş görür. Əgər boru hovuzu boşaldırsa, o mənfi iş görür. Dostlar, tutaq ki, birinci boru hovuzu A qədər vaxtı doldurur. İkinci isə B qədər vaxtda doldurur. Onda, dostlar, onlar birlikdə işləyəndə, birlikdə sərf elədiyi vaxtlara x desək, bu zaman A-da x ilə B-də x-i topladıqda, nəticədə hovuz vahidə bərabər olur. Yəni, 1-ə bərabər olması hovuzun dolması deməkdir. Əgər birinci boru hovuzu A qədər vaxtda doldurur, ikinci boru isə hovuzu B qədər vaxtda boşaldır. Dostlar, ikisi birlikdə x qədər vaxtda hovuzu doldurmuş olursa, bu zaman A-da x-dən çıxırıq B-də x-i. Bu da yenə bərabərdir 1-ə. Əgər hovuz tam qədər vaxtda, yəni tam şəkildə dolubsa, 1-ə bərabər eləyəcəksiniz. Və bu zaman ikinci boru hovuzu boşaltdığı üçün bu zaman onun işarəsi mənfi oldu. Ümumiyyətlə, qaydamız belədir ki, əgər boru hovuzu doldurursa müsbət iş görür, boşaldırsa mənfi iş görür. Yəni, boşaltdıqda işarəni mənfi götürəcəyik. İndi dostlar, bu qaydadan istifadə eləsək, biz bilirik ki, birinci boru ilə boş hovuz 4 saata dolur. Onda bizim A-mız 4 deməkdir. 4-də x götürürəm. Nə qədər saat işlədiyini bilmədiyim üçün x saat işləyibdir. Bunu x götürdük. İkinci isə 6 saata doldurur. Bunu da 6-da x qədər götürürük. Üçüncü isə 12 saata boşaldır. Bu mənfi iş gördüyü üçün minus 12-də x yazırıq. Hər üçü eyni qədər vaxt işləyib və nəticədə hovuz dolubdur. Bu zaman dostlar, əslində burada hovuzun dolmağını götürməyib. Hər üç boru eyni qədər vaxtda qoşularsa, boş hovuzun yarısı. Dostlar, mən tam şəkildə götürmüşəm. Bizdənsə yarısını istəyir. Hovuzun yarısını istədiyi üçün bərabər eləyirik biz 2-də 1-ə. Hovuzun yarısı 2-də 1 deməkdir. Tamamı 1-dir, yarısı 2-də 1 deməkdir. Buradan ortaq məxrəc bunlara 12 olacaq. 12-də 12 4-ə düşür 3x. Üstə gəl 12 6-ya 2x və çıxılsın x-ım. Bərabərdir, sağ tərəfi də 12-də göstərmək üçün 12-də 6 kimi yaza bilərik. Məxrəclər eyni olduğuna görə biz bunları ixtisar eləyirik. Surətdə 3x-dən 2x-in cəmi 5x, x-də çıxdıqda 4x qalır. Bərabərdir 6-ya, x də bərabərdir 4-də 6, yəni 2-də 3, o da bərabərdir 1,5. Deməli, əgər hovuzun birincisi 4 saata doldursa, ikinci 6 saata, üçüncü isə 12 saata boşaltsa, bu zaman hovuzun yarısını doldurmaq üçün 1,5 saat vaxt lazımdır. Bu da C variantı. Növbəti baxırıq dostlar. 24-cü suala. 24-cü sualda deyir ki, birinci boru, bu sual fərqlidir. Deyir ki, birinci nasos boş hovuzu 6 saatı doldurur. İkincisi isə dolu hovuzu 8 saata boşaldır. Birinci nasos 4 saat, ikincisi 2 saat işləsə, boş hovuzun hansı hissəsi dolmamış qalar? Dostlar, gəlin birinci hovuzun dolu olan hissəsini axtaraq. Birinci boru 6 saata hovuzu doldurursa, birinci boru 4 saat işlədikdə hovuzun 6'da 4 hissəsini doldurmuş olur. İkincisi isə dolu hovuzu boşaldır. Yəni, bu mənfi iş görəcək. 8 saata tam hovuzu boşalda bilirsə, 2 saat işlədikdə hovuzun 8-dəki hissəsini boşaltmış olacaq. Və dostlar, bu da bərabərdir bizdə. İxtisar aparsaq, 6 ilə 4 2 ixtisar gedir, nəticədə 3-də 2. 8 ilə də 2 2 ixtisar gedir, nəticədə 4-də 1 qalır. Ortaq məxrəc bunları 12-dir. 12 3-ə 4 dəfə, 4 2-nin 8. 12 4-ə 3 dəfə düşür və bərabərdir 12-də 5 qiymət alırıq. Yəni, hovuzun dolu hissəsi 12-də 5-dir. Bizdən boş hovuzun hansı hissəsi dolmamış qalır deyir. Bu zaman 12-də 12. Yəni, vahiddən çıxırıq 12-də 5-ini, bu da bərabərdir 12-də 7-yə. Olacaq cavabımız Y variantı. Növbəti baxıram dostlar 25-ci suala. 25-də deyir ki,
Birinci nasos boş hovuzu 4 saata doldurur. İkincisi isə dolu hovuzu 6 saata boşaldır. Birinci nasos 3 saat, ikinci nasos isə 1 saat işləsə, boş hovuzun hansı hissəsi dolmamış qalar? Yenə dostlar, hovuzun dolu hissəsini axtarmaqla başlayıram. Birinci 4 saata doldura bilirsə, 3 saat işləsə hovuzun 4də 3-ünü doldura bilir. İkinci mənfi iş görür, hovuzu boşaldır, minus yazırıq. 6 saata boşalda bilirsə, 1 saat işlədikdə hovuzun 6da 1-ni boşalda biləcək. Bu zaman 4-dən 6-ya ortaq məxrəc 12-dir. 12 4-ə düşür 3 dəfə, 3 üçün 9. 6-ya da 2 dəfə, bərabərdir 12-də 7 alırıq. Bu hovuzun dolu hissəsi sayılır. Bizdən dolmamış hissəni istəyirsə, yenə 12-də 12 vahiddən çıxırıq 12-də 7-ni, dolu hissəni bərabərdir 12-də 5-ə. Deməli, hovuzun 12-də 5 hissəsi boş qalar. Bu da olacaq B variantı. Növbəti baxırıq 26-cı suala. Dostlar, 26-da deyir ki, qatar 2 stansiya arasındakı məsafənin 7/3 hissəsini gedəndən sonra yolun ortasına çatmaq üçün daha 2 kilometr getməli idi. Stansiyalar arasındakı məsafə neçə kilometrdir? Dostlar, yolun 7/3 hissəsini gedib. Yolun uzunluğuna x desəm, yolun 7/3 hissəsi olacaq 7/3x qədər. Və əlavə 2 kilometr getsə, bu zaman yolun yarısına çatmış olur. Dostlar, yolun yarısı da yolun 2də 1-i deməkdir. Yəni 7/3x ilə 2 kilometrin cəmi bizə yolun yarısını verir. 2də 1 x-i verir. Buradan stansiyalar arasındakı məsafəni, yəni x-i tapa bilərəm. Dostlar, buradan deməli nə edirik? Buradan 2 bərabərdir. 2də 1 x, 7/3x-i sağ tərəfə keçirəndə işarə dəyişib mənfi olacaq. Və dostlar, buradan ortaq məxrəci gətirsək, ortaq məxrəc 2 ilə 7-yə 14-dür. 2-yə düşür 7x, 7-yə 2 dəfə düşür, 2 üçün 6x eləyir və nəticədə 14-də 7x-dən 6x-in çıxanda x qalır. Buradan alırıq ki, 2 bərabərdir x böl 14. Buradan da x-i tapanda 2-ni 14-də vurub 28 alırıq. Deməli, stansiyalar arasındakı məsafə 28 kilometr imiş. Növbəti 27-yə baxıram. Dostlar, 27-də yolun 16/9 hissəsi təmir olunandan sonra 77 kilometr təmir olunmamış qaldı. Yolun uzunluğunu tapan. Dostlar, yolun tamamına biz 16-da 16 kimi baxa bilərik, yəni vahid kimi baxırıq. Bundan yolun təmir olunmuş hissəsini çıxdıqda, bu zaman təmir olunmamış hissə qalır. Yəni 16-da 7 qaldı. Dostlar, yolun uzunluğuna x desəm, deməli x-in 16-da 7 hissəsi təmir olunmayıb. Bu zaman x-i 16-da 7-yə vururam və deyir ki, 77 kilometr təmir olunmamış qalıb. Yəni, təmir olunmamış hissə bərabərdir 77 kilometrə. Buradan dostlar, x-i tapdıqda 77-ni 16-da 7-yə bölməliyəm. Bunu vurma kimi yazsaq, 7-də 16 kimi yaza bilərik. Buradan 7 ixtisar gedir 11. 11-i də 16-ya vurduqda nəticədə 176 kilometr alırıq. Növbəti 28-ə baxırıq. Dostlar, 28-də diaqramda gün ərzində mağazada satılmış meyvələr haqqında məlumat verilibdir. 36 kiloqram armud satıldığı məlumdursa, neçə kiloqram üzüm satılıb bizdən bunu istəyir. Dostlar, tam diaqram, baxın, hissələr şəklində verilib. Armud 9-da 2 hissədir, cavalı 9-da 1, alma 3-də 1. Onda bunun tamamı bizə deməli vahid 1-i verməlidir. Yəni, armud, alma, caval və üzümü toplasaq, bizə vahid dairəni, yəni 1-i verməlidir. Buradan dostlar, üzümün deməli hissə payını x desəm, x üstə gəlinsin 9-da 2, üstə gəl 9-da 1, üstə gəlsin 3-də 1, bərabərdir bizdə 1-ə. Bu zaman dostlar, x üstə gəlinsin, bunların hamısının məxrəci 9 kimi yaza bilərik. 9-da 2, 9-da 1, bir də 3-də 1-i 9-da 3 kimi yaza bilərəm. Sağ tərəfdə 1-i də 9-da 9 kimi yaza bilərik. Buradan x-i tapanda 9-da 2, 9-da 1 və 9-da 3-ün cəmi bizə 9-da 6 verir. 9-da 9-dan 9-da 6-nı çıxanda bu zaman 9-da 3 qiyməti qalır. Bu da ixtisar getsə qalacaq 3-də 1. Deməli, üzümün payı bizdə 3-də 1 hissəymiş. Bizə deyir ki, 36 kiloqram armud satılıb. Dostlar, armud 36 kiloqramdır. Yəni, bu o deməkdir ki, 9-da 2 hissə bizdə nə qədərdir? 36 kiloqramdır. Bizə deyir ki, neçə kiloqram üzüm satılıb?
Üzüm də bilir ki, 1/3 hissədir. Onda 1/3 hissəyə də A kiloqram deyə bilərik. Buradan A-nı tapsaq, çarpaz qaydada 3/1-i 36-ya vurub 9-da 2-yə bölməliyəm. Bu da bərabərdir. 3/1 vurulsun 36, 9-da 2-yə bölmək tərsini 2-də 9-a vurmaq deməkdir. Dostlar, buradan 3 ixtisar gedir. 3 qalır burada. 36 ilə 2 ixtisar getsə 18 qalır və 18-i 3-ə vurduqda 54 kiloqram alırıq. Bu o deməkdir ki, üzümün kütlə payı 54 kiloqram imiş. Növbəti dostlar, baxırıq 29-cu suala. 29-da deyir ki, A və B məntəqələrindən eyni zamanda qarşı-qarşıya 2 velosipedçi yola düşdü. Onlardan hər biri 1 saata A və B arasındakı məsafənin 1/4 qədər yol gedir. Velosipedçilər neçə saatdan sonra görüşəcəklər? Dostlar, söhbət qarşı-qarşıya hərəkətdən gedir. Biz bilirik ki, 1 saat ərzində qarşı-qarşıya hərəkətdən söhbət gedirsə, birinci də 1/4x qədər yol gedib, ikinci də 1/4x qədər yol gedib. Bu zaman 1 saatda nə qədər yol gediblər deyə axtaranda onların getdikləri yolları toplamalıyıq. Dostlar, 1 saatda 1/4x üstə gəlsin 1/4x bizə 4/2x, yəni bunu da ixtisar aparanda 2/1x qədər yol verəcək. Deməli, 1 saat ərzində yolun 2/1-ni gedirlər. Velosipedçilər neçə saatdan sonra görüşəcəklər? Onların deməli görüşdükləri vaxt istəyirsə, bu zaman tam yolu qət eləmələrini istəyirlər. Bu zaman tam yolu da qət eləmələri olacaq bizdə x qədər məsafə. X qədər məsafəndə deməli t qədər vaxta gedərlər. Bu zaman t-ni tapanda çarpaz 1 vururuq x-a, bölürük 2/1x-a. X-lər ixtisar gedir və dostlar 2/1 də tərsinə çevrilir 2 kimi. Deməli 2 saat sonra onlar görüşərlər. Qısacası belə də baxa bilərsiniz. 1 saat ərzində ikisi birlikdə yolun 2/1-ni gedirsə, onda 2 dəfə çox vaxtda yolun tamamını getmiş olarlar. Yəni yarısını 1 saata gedə bilirlərsə, yolun tamamını 2 saata gedə bilirlər. Dostlar, keçirik 30-cu suala. 30-cu sualda deyir ki, A və B məntəqələrindən eyni zamanda qarşı-qarşıya 2 velosipedçi yola düşdü. Onların hər biri 1 saata A və B məntəqəsi arasındakı məsafənin 6/1-ni deməli qət eləyə bilir. Velosipedçilər neçə saatdan sonra görüşəcəklər? Dostlar, gəlin bunu da şəklini çəkək. Bu bizim AB məsafəmizdir və deməli qarşı-qarşıya hərəkətə başlayırlar. Deyir ki, 1 saat ərzində yolun 1/6 hissəsini gedə bilirlər. Dostlar, bu da yolun 1/6. Yolu 6 bərabər hissəyə bölə bilərik. Gəlin bunu sərgəli şəkildə bölək. Aha, deməli 1 saat ərzində hərəsi yolun deməli 1/6 hissəsini gedə bilir. Yolun tamamına x desəm, deməli hər biri yolun 1/6 hissəsini gedə bilir. Bu zaman 1 saat ərzində onlar yolun hansı hissəsini getmiş olurlar? 6/1 ilə 6/1-i cəmlədikdə bu zaman 6-da 2, yəni ixtisar getdikdə 3/1 hissə alırıq. Deməli dostlar, 1 saata yolun 3/1-ni gedə bilirlər. Velosipedçilər neçə saatdan sonra görüşəcəklər? Velosipedçilərin deməli dostlar, eyni vaxtda qət elədikləri məsafə eyni olduğuna görə sürətləri eynidir. Bu zaman yolun yarısını biri, digər yarısını da digəri getməlidir. Yəni hər birinə yolun deməli yarı hissəsi düşür. Dostlar, bu o deməkdir ki, onlar birlikdə 1 saata 3/1x qədər gedə bilirlərsə, onlar görüşdükdə yolun tamamını qət eləmiş olurlar. Yolun tamamı 1 saata, baxın bizdə 3/1x-dirsə, yolun tamamı x-dir, bu da t qədər vaxta. Buradan t-ni tapdıqda 1-i x-a vurub çarpaz 3/1x-a bölürəm. X-lər gedir, 3/1 də tərsinə çevrilib olacaq 3 saat. Deməli 3 saatı yolun tamamını gedərlər. Növbəti gəlirik 31-ci suala. Dostlar, 31-ci sualda dairəvi diaqramda kitab mağazasında 5 gün ərzində satılmış kitabların sayı haqqında məlumat verilib. Birinci gün 20 ədəd kitab satılıbsa, 5-ci gün satılan kitabların sayını tapın. Dostlar, baxın, diqqət edirsinizsə, diaqramda satılan kitabların hissə payını veribdir. Biz də bilirik ki, tam diaqram yəni vahidə bərabər olmalıdır. Sadəcə bunu hissələrə bölmüşük. Onda tam diaqram vahidə bərabərdirsə, biz buna 13-də 13 kimi baxa bilərik. Çünki məxrəcləri 13-dən ifadə edib. Bu zaman birinci gün 13-də 4-dür. Üstə gəlinsin, ikinci gün 13-də 3. Üçüncü gün 13-də 3. Dördüncü gün 13-də 1 və 5-ci gün nə qədərdir bilmirik. Buna x qiyməti verə bilərik. Buradan dostlar 13-də 13 bərabərdir.
13-də deməli 4, 3, 3, 1-i topladıqda nəticədə 11 qiymət alırıq. 13-də 11, üstə gəlsin bir də x-imiz var. Buradan x-i tapsaq 13-də 13-dən 13-də 11-in çıxdıqda nəticədə 13-də 2 qiymət alırıq. Bu o demək ki, 5-ci gün bütün deməli kitabların 13-də 2 hissəsi satılıbdır. Deyir, birinci gün 20 ədəd kitab satılıbsa, 5-ci gün satılan kitabların sayını tapın. Dostlar, birinci gün 20-dir. Yəni, bu o deməkdir ki, bizim 13-də 4 hissəmiz bizdə 20-yə bərabərdir. Bizə deyir ki, 5-ci gün satılanın deməli sayını tapın. 5-ci günə biz A qədər desək, bu da, dostlar, 5-ci gün satılana A qədər desək, bu da o deməkdir ki, bizdə 5-ci gün 13-də 2 hissə idi. 13-də 2 hissəyə də A düşür. Buradan A-nı tapdıqda 13-də 2-ni 20-yə vurub tərsinə 13-də 4-ə bölürük. Bu da dostlar 13-də 2 vurulsun 20, 13-də 4-ə bölmək tərsinə 4-də 13-ə vurmaq deməkdir. Buradan 13-lər ixtisar gedir. 2 20-nin 44-ə də böldükdə nəticədə 10 qiymət alınır. Bu o deməkdir ki, deməli 5-ci gün satılan kitabların sayı bizdə 10-a bərabərdir. Dostlar, keçirik növbəti 31-ci suala. Deyəsən 31 idi. 32-ci suala. Aha, 32-ci suala baxırıq. Dostlar, 32-ci sualda deyir ki, növbəti dostlar, baxırıq 32-ci suala. 32-ci sualda deyir ki, 5 gün ərzində satılan malın miqdarının gündəlik diaqramı verilib. 5-ci gün 12 ədəd mal satılıbsa, 4-cü gün satılan malın miqdarı nə qədərdir, bunu tapın. Dostlar, deməli, biz bilirik ki, hamısı birlikdə bizə vahidi verməlidir. Yəni, 11-də 11 kəsirini verməlidir. Gəlin də toplayaq. 11-də 2-nin üzərinə 11-də 1-i gəldikdə, 11-də 3, üzərinə bir də 11-də 2, 11-də 5, üzərinə bir də 11-də 3 gəldikdə 11-də 8 eləyir. Deməli, 11-də 8 üstə gəlsin sual bərabərdir bizdə, tamamı vahidə bərabərdir, yəni 1-ə. Biz də bunu 11-də 11 kimi yaza bilirik. Buradan sual bərabərdir 11-də, 11-dən deməli 8-in çıxanda 3 qalır. Bu o demək ki, 4-cü gün 11-də 3 qədər hissə mal satılıbdır. Bizə deyir ki, 5-ci gün 12 ədəd mal satılıb. Dostlar, 5-ci gün 11-də 2-dir. Bu o demək ki, bizim 11-də 2 hissəmizə 12 ədəd düşür. Bəs deyir ki, 4-cü gün satılan malın miqdarı nə qədərdir? Məndən 11-də 3-ün nəyə bərabər olduğunu istəyir. Buna x desək, dostlar, x bərabərdir. 11-də 3-ü 12-yə vurub bölməliyəm 11-də 2-yə. Bu da bərabərdir. 11-də 3 vurulsun 12-yi. 11-də 2-yə bölmək tərsinə 2-də 11-ə vurmaq deməkdir. Buradan 11-lər gedir. 12 ilə də 2 ixtisar gedəndə 6 qalır. 6 3-ündə eləyəcək 18. Deməli, 4-cü gün 18 ədəd mal satılıbdır. Növbəti 33-cü sualımız var. Dostlar, 33-cü sualda deyir ki, su ilə dolu çəlləkdən əvvəlcə 10 litr, sonra çəlləkdə qalan suyun 2də 1-ni və daha 10 litr su götürdülər. Bundan sonra çəlləkdə çəlləyin 3də 1 hissəsi qədər su qaldı. Çəlləkdə neçə litr deməli su olur? Yəni, çəlləyin tutumunu istəyir. Gəlin dostlar, bütün çəlləyin tutumuna mən x desəm, birinci addımda çəlləkdən 10 litr deməli su götürürlər. İkinci addımda deməli qalan suyun 2də 1-ni və daha 10 litr su götürürlər. İkinci addımda qalan suyun 2də 1 dedikdə, qalan su bizdə x-10 qədərdir. Çünki bayaq 10 litrini götürmüşdük. Qalan suyun 2də 1 dedikdə x-10-un yarısı. 2də 1 yəni yarısı deməkdir. Və daha 10 litr. Bir də üstə gəlinsin 10 litr. Və deyir ki, bundan sonra çəlləkdə nə qədər su qalıb? Deyir, çəlləyin tutumunun 3də 1 qədər su qalıb. Yəni, qalan 3də 1 x-dir. Dostlar, onda bu 3 dənə qiyməti toplayıb x-ə bərabər götürürəm. X bərabərdir. 10 üstə gəlinsin. 2-də x-10, üstə gəl 10, bir də 3də 1 x. Buradan sadələşdirmə aparsaq, dostlar, deməli, x bərabərdir. 10 ilə 10-un cəmi 20, üstə gəlinsin. 2-də x-10-dan 3də 1 x-i ortaq məxrəci gətirsək 6 eləyir. 6 2-yə 3 dəfə. 3-ü x-10-a vurduqda 3x-30 eləyəcək. Üstə gəlinsin. 6-nı 3-ə böldükdə 2 dəfə, bu da 2x eləyir. Buradan dostlar, sol tərəfdəki x-i də 6-da 6x kimi göstərə bilərik. Bərabərdir. 20 üstə gəlinsin. Deməli, 6-da 3x-dən 2x-in cəmi 5x eləyir. Çıxılsın bir də 30-umuz var burada. Və dostlar, buradan da dostlar,
6-da 6x bərabərdir. 20-ni də ortaq məxrəcə gətirib 6-da 120 üstə gəlsin 5x minus 30 kimi yaza bilərik. Məxrəcdəki 6-ları atsaq, bu zaman 6x-in bərabərdir 120 üstə gəlsin 5x minus 30-a. 6x-dən 5x-in çıxdıqda x qalır. 120-dən də 30-un çıxanda nəticədə 90 qalır. Bu o demək ki, çəllək 90 litr su tuturmuş. Növbəti 34-ə baxıram. Dostlar, 34-cü sualda deyir ki, birinci kran boş hovuzu təklikdə 24 dəqiqəyə, ikinci kran isə təklikdə 36 dəqiqəyə doldurur. Hovuzun aşağısında olan üçüncü kran isə dolu hovuzu təklikdə 72 dəqiqəyə boşaldır. Bu üç kran eyni zamanda açıldıqda boş hovuzun 4/3 hissəsi neçə dəqiqəyə dolar? Dostlar, biz bu tipli sualı bu şəkildə həll edirdik. Deməli, birinci 24 dəqiqəyə dolursa, bu zaman nə qədər vaxt işləyib bilmirik. Biz bunu x deyirik. 24-ü x yazırıq. İkinci də doldurduğu üçün o da müsbət iş görür. Bunu da eyni qədər zaman işlədiyi üçün 36x şəklində yazırıq. Və üçüncü boru isə boşaltmağa xidmət edir. Bu da minus 72-də x olacaq. Və hovuzun deyir ki, 4/3 hissəsi dolur. Bərabərdir bizdə 4/3-ə. Dostlar, ortaq məxrəci gətirsək, bu üç ədədə ortaq məxrəc elə 72-nin özüdür. 72 24-ə 3x, 36-ya 2x və 72-yə də elə x düşəcək, bərabərdir. Sağ tərəfi də 72 şəklində göstərsəm, bu zaman 4-ü 18-ə vurmuş oluram. Sürət məxrəci 18-ə vurduqda sürətdə də 54 qiymət alırıq. Məxrəclər eyni olduğundan məxrəcləri ata bilərik. Bu zaman solda 3x üstə gəl 2x 5x edir. X də çıxdıqda 4x qalır. 4x-im dostlar bərabərdir 54-ə. X-im də bərabərdir 4-də 54. Bu da bərabərdir bizdə. 2-yi ixtisar aparsaq 2-də 27. Bu da bərabərdir 13,5. Bu o deməkdir ki, hovuzun 4/3 hissəsi 13,5 dəqiqəyə dolar. Növbəti baxırıq 35-ci suala. Dostlar, 35-ci sualda deyir ki, birinci kran boş hovuzu 18 dəqiqəyə, təklikdə 18 dəqiqəyə, ikinci isə təklikdə 54 dəqiqəyə doldurur. Hovuzun aşağısında olan üçüncü kran isə dolu hovuzu təklikdə 108 dəqiqə boşaldır. Bu üç kran eyni zamanda açılanda boş hovuzun 10/7 hissəsi neçə dəqiqəyə dolar? Dostlar, birinci 18 dəqiqəyə doldurur. Bunlar birlikdə x qədər vaxt işləyiblərsə, hər birinin sürətini x yazacağım. Deməli, 18-də x qədər hissəni doldurub. İkinci, təklikdə 54 dəqiqəyə doldurursa, x qədər vaxt işləyəndə hovuzun 54-də x qədər hissəsini doldurur. Üçüncü isə hovuzu boşaltmağa xidmət eləyir. 108 dəqiqəyə boşalda bilirsə, x qədər vaxtda hovuzun 108-də x hissəsini boşaltmış olur. Bu zaman nəticədə hovuzun 10/7 hissəsi deməli dolubdur. Yenə ortaq məxrəci gətirsək, 18, 54 və 108-i ortaq məxrəc elə 108-in özü olacaq. Deməli, dostlar, məxrəci 108 seçirik. 108-də 18-ə böldükdə 6 dəfə 6x, üstə gəlinsin 54-ə böldükdə 2 dəfə 2x və çıxılsın x bərabərdir. Sağ tərəfdə də 10/7 var. Buradan 108-də 6x, 2x, 8x, x-in də çıxanda 7x qalır. Bərabərdir 10/7-yə. Buradan da dostlar x-i tapdıqda x bərabərdir. 10/7-ni 108-ə vurub tərsinə 7-yə bölürük. 7-lər ixtisar gedir. 108-də 10-a böldükdə 10,8 qalır. Bu o deməkdir ki, hovuzun 10/7 hissəsi 10,8 dəqiqəyə dolmuş olar. Bu da bitdi dostlar. Sağ olun, salamat qalın.